Yaxın keçmişdə iqtisadiyyat və biznesin idarə edilməsi dəbdə olan ixtisaslar olub. Amma pandemiya çox şey dəyişdi. Təhsil sisteminin trendləri və postpandemiya dövrü üzrə proqnozları İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiki Məsumə Talbova ilə müzakirə edirik. Salam Məsumə xanım. Bilmək istəyərdik, təhsil sisteminin son trendləri nədən ibarət olacaq? Çox sağ olun. Ümumiyyətlə, təhsil sistemində trendləri biz müxtəlif faktorlardan əlaqələndirə bilərik. İnsanların düşüncə tərzinin dəyişməsi, texnoloji inkişafın belə deyək, yaratdığı yeniliklər, eyni zamanda əmək bazarının tələblərinə uyğun olaraq bu trendlər yenilənir, hər bir zamanda özünə məxsus yeniliklərlə ortaya çıxır. Və günümüzdə bugün biz insanların düşüncə tərzinin dəyişməsi ilə əlaqəli yeni trendləri qiymətləndirdikdə onu qeyd etmək olar ki, daha öncələr təhsil sistemi müəyyən zaman, belə deyək, müəyyən yaşla sərhədlənirdisə, artıq günümüzdə lifelong education termini, yəni həyat boyu təhsil termini yeni bir trenddir və bu trend həm insanların, belə deyək, tibbi olaraq kəşf etdiyi, tibbi olaraq anladığı yeniliklər, yəni insan beyninin yaşla sərhədlənməməsi, yəni insanın hansı yaşda olması asılı olmayaraq öyrənmə bacarığının azalmaması belə deyək, tibbi olaraq aşkarlanmışdır. Bu yaşlı insanlar üçün bir motivasiya rolunu oynayır. Onlar yəni ki, durmadan öyrənməyə motive olurlar. Digər tərəfdən isə iş belə deyək, mühitində, əmək bazarında daima yenilənən tendensiyalar insanların belə deyək, köhnə kadrların belə yenilənmiş belə deyək, məlumatlarla ixtisas artırmaları olsun, kurslar olsun, müxtəlif yeni dil bacarıqları olsun. Daima, yəni bu proses durmadan getməlidir. Yəni bu da lifelong education, yəni həyat boyu təhsil anlayışını gündəmə gətirir və eyni zamanda pedagogika sözündən yaranmış andragogika termini, yəni yaşlı insanlara yönəlmiş tədris termini də bugün trend olaraq səsləndirilir və digər artıq qeyd etdiyim stimullaşdırıcı bir səbəb, yeni trendlərin yaranmasına gətirib çıxaran bir səbəb əmək bazarındakı olan tələblərdir. Yəni, texnologiyanın inkişafı əlbəttə ki, bu öz-özlüyündə ilk səbəbdir, lakin əmək bazarında da yeni belə deyək, kadrların belə deyək, daha ixtisası geniş olan kadrların tələb olunmasını biz görə bilərik. Daha öncələr dar ixtisaslaşma var idi. Ənənəvi olaraq insan öz ixtisası üzrə dərinə doğru biliklərə sahib olmalı idi. Bugün isə daha genişlənmiş bir formada ixtisaslaşma tələb olunur. Misal üçün bir ixtisasçının psixologiya elmi, fəlsəfə elmi, proqramlaşdırma bacarıqlarının olması və s. bacarıqlarının olması onu dar ixtisaslaşmış bir iqtisadçıdan daha çox tələb olunan bir kadra çevirir və əmək bazarı bugün bunu tələb edir. Və eyni zamanda süni intellektin inkişafı, bildiyiniz kimi texnoloji inkişafla artıq robotların inkişafı əmək bazarında insanların daha spesifik olmasını tələb edir və burada hibrid kadrlar anlayışı ortaya çıxır. Yəni, bir neçə ixtisas üzrə formalaşmış, bir neçə ixtisasda ixtisaslaşmış kadrlar ortaya çıxır. Hibrid kadrlar tələbinə uyğun olaraq da artıq təhsil ocaqları da hibrid təhsil proqramları formalaşdırıblar. İlk dəfə bu düzdür 1977-ci ildə Pensilvaniya Universitetinin əzində Wharton Business Məktəbi tərəfindən ideya olaraq irəli sürülmüşdü, pilot layihə olaraq həyata keçirilmişdi və uğur qazandıqdan sonra artıq günümüzdə 2016-cı ildən Berkeley Universiteti tərəfindən də tətbiq olunur və bu informasiya texnologiyaları ilə management elminin birləşməsi nəticəsində bir hibrid bir proqramdır və bu günümüzdə daha çox populyarlıq qazanır və artıq digər universitetlər də bu praktikanı tətbiq etməyə başlayıblar. Və artıq qeyd etdiyiniz kimi bu tendensiyalar, bu trendlər müxtəlif sahələrdə texnoloji inkişafın da qeyd etdiyim kimi birinci səbəb olaraq qeyd etmək lazımdır və texnologiyanın təhsil sisteminə tətbiqi nəticəsində educational technology, edtech termini gündəmdədir. Bu təhsilin texnologiyası deməkdir və bu sahədə müxtəlif startaplar investorların geniş marağına səbəb olub və son zamanlarda
müxtəlif investorlar sırf edtechlərə investisiyalarını yatırırlar. Bu əlbəttə genişdir. Mən sadəcə top belə deyək startapların adına çəkmək istərdim. Burada ən son zamanlarda daha çox populyarlıq kazanan Coursera platformasıdır. Startup olaraq başlayıb bu platforma və top universitetlərin onlayn kurslarını özündə cəmləyir. Daha sonra uşaqlar üçün maşın öyrənməsi, maşın learning, süni intellektin öyrədilməsini həyata keçirən Machine Learning for Kids platforması var, startup olaraq başlayıb. Daha sonra Udemy platforması var, hansı ki onlayn kursları fərdi şəxslər tərəfindən satışı həyata keçirilir orada. Və daha maraqlı platformalardan mən qeyd edərdim, zəif inkişaf etmiş ölkələrdə proqramlaşdırma təhsilinin inkişaf etdirilməsi üçün Andela platforması var. Xüsusən Afrika ölkələrinə bu ixtisaslaşma üçün yönəldilib. Kenya, Tanzaniya, müxtəlif bu Afrikada zəif inkişaf etmiş ölkələrdə proqramlaşdırmaya meyilli olan kadrların seçilməsi, onların ixtisaslaşdırılması və sonra isə top şirkətlər tərəfindən Google, Microsoft kimi şirkətlərdə işlə təmin olunmasını həyata keçirir. Daha digər platformalara misal olaraq isə mən video belə deyək, kursların arxivini həyata keçirən Kramer platformasını və Kaltura platformalarında misal göstərə bilərəm. Bundan başqa bizdə demək ki, təhsil startaplarını stimullaşdıran, onların maliyyə cəlb etməsini asanlaşdıran bir crowdfunding platformasını da mən qeyd etmək istərdim. Bildiyiniz kimi crowdfunding kütləvi maliyyələşdirmə terminidir və müxtəlif şəxslər tərəfindən xırda yatırmalarla hər hansı bir layihənin maliyyə toplamasına yardım edən bir anlayışdır və sırf crowdfunding təhsil sahəsində crowdfunding isə Donors Choose platforması tərəfindən istifadəçilərə təqdim olunur. Bir trendi də qeyd edeyim, bu da çox önəmli bir trenddir. Müxtəlif simulyatorlar, təhsil simulyatorlarının tətbiqidir. Yəni, praktiki elmlərin yoxlanılması, praktiki elmlərin inkişaf etdirilməsi baxımından bildiyiniz kimi ənənəvi təhsildə daha çox nəzəri biliklər idi. İnsanlar artıq universitetlərdə nəzəri biliklər öyrənirdilər və iş mühitində praktik biliklərini formalaşdırırlar. Lakin indi artıq təhsil sistemi elə formalaşıb ki, praktik biliklər artıq universitetlərdə öyrədilir və onlar iş mühitinə hazır kadr olaraq gedirlər və buna da simulyatorlar yardım edir. Misal üçün mən diplomatların simulyatoru var, model diplomasi simulyatoru. Eyni zamanda tibb sahəsində virtual xəstə simulyatoru var, InSimu adlanır və bundan başqa iqtisadi sahədə, misal üçün istehsalın simulyatoru var, ticarətin simulyatoru var, simulizator platformasında bu kimi simulyatorlar istifadəyə təqdim olunur. Məsumə xanım, bugünə kimi bir sıra dəbdə olan ixtisaslar olub. İqtisadiyyat, deyək ki, hüquqşünas və s. Bugünün və bundan sonra ən çox tələb olunan peşələr hansılar olacaq? Çox gözəl sualdır və əlbəttə hər kəsi maraqlandıran bir sualdır. Valideynləri xüsusən, yəni uşaqlarını, övladlarını hansı istiqamətdə yönləndirmələri baxımından onları narahat edir bu sual. Və son zamanlar 95% valideynlərin öz övladlarını informasiya texnologiyalar sahəsinə, proqramlaşdırma sahəsinə yönləndirdiklərini görə bilirik. Bu, əlbəttə ki, məntiqli bir açıqlamadır. Çünki texnologiyanın inkişafı sırf bu sahədə kadrlara daha çox tələb olduğunu göstərir. Lakin proqramlaşdırma elə bir ixtisas, elə bir sahədir ki, burada uşaqların daha kiçik yaşlardan bununla məşğul olması məntiqli deyil və ekspertlər xüsusən bunu qiymətləndirərək qeyd edirlər ki, proqramlaşdırma elmi sadəcə müəyyən biliklərin öyrədilməsi deyil. Burada kreativlik olmalıdır, burada özünün belə deyək, fərd olaraq düşüncə tərzi olmalıdır, ortaya qoyulmalıdır və bu sadə riyaziyyat deyil. Yəni, burada daha çox kreativliklə riyaziyyatın qarşımı olan bir sahədir və bu baxımdan uşaqların daha belə deyək, bazı elmlərini öyrəndikdən sonra yəni, proqramlaşdırma yönləndirilməsi daha məntiqlidir. Və mən burada digər sahələri qeyd etmək istərdim ki, sadəcə texnoloji sahənin ixtisasları deyil, texnologiyayla miks olunmuş ənənəvi sahələr, yəni misal üçün jurnalistikanın elektron rəqəmsal jurnalistika, rəqəmsal marketoloq, data analitiki və ya
sosial media mütəxəssisləri, hansı ki daha öncələr bu sahələr daha çox texnologiyanın inkişafı ilə formalaşıb və daha belə deyək, yeni səslənən, misal üçün, virtual reallığın dizaynerləri, ağıllı evlərin texnikləri, dron pilotları və misal üçün biz göstərə bilərik 3D printerlərin texnikləri kimi sahələr bugün demək aktuallıq kazanıb və modern elmlər olaraq adlandırdığımız demək sintetik biologiya, gen mühəndisliyi, neyrotexnologiyalar, biotexnologiyalar kimi sahələr də aktualdır və o sahədə ixtisaslaşmış kadrlar da gələcəyin kadrları adlandırılır. Və burada digər məsələ maraqlı məqam odur ki, süni intellektin inkişafı insana olan tələbi azaldır. Yəni, əmək bazarında insanlar daha az tələb olmağa başlayıblar, çünki robotlar artıq insanların gördüyü işləri görə bilirlər. Lakin burada böyük bir narahatçılığa səbəb yoxdur. Çoxları narahat olur bu sahədə, amma əslində qalanda robotlar onların insanlar tərəfindən öyrədildikləri şeyləri eləyirlər və insanın burada belə deyək, emosiyaları, kreativliyi yenə də öz aktualını itirmir. Və bu baxımdan sırf kreativlik tələb edən sahələr, yəni incəsənət sahələri, bəstəkarlıq, rəsim sənəti, ədəbiyyat, yazıçılıq, yəni bu sahələr gələcəkdə də öz aktuallığını itirməyəcək. Düzdür, robotlar bugün Picasso'nun rəsimləri tipli rəsimlər çəkməyə proqramlaşdırıla bilərlər. Yəni onlar çox gözəl də bunu eləyirlər, amma bu yeni bir Picasso yaratmır. Bu artıq onu təkrarlayır. Yəni bu baxımdan yeni bir sənətin, yeni bir kreativ bir işlərin ortaya gəlməsi üçün yenə də insana tələb var. Bundan başqa emosiyaların tətbiq olunduğu sahələr, yəni tibb, pedagogika, yəni müəllimlər, psixoloqlar, psixoterapevtlər bu kimi sahələr də aktuallığını itirməyəcək. Çünki robotlar insanı bu sahələrdə əvəz eləməyə hələ ki acizdirlər. Pandemiya onlayn təhsilə ehtiyacı yaratdı. Belə olan halda bizim bildiyimiz universitetlər və yaxud digər təhsil ocaqları artıq bundan sonra ehtiyac olmayacaq ki. Bu da çox aktual bir sualdır, çünki təhsil ocaqları, ənənəvi təhsil ocaqlarının işçiləri elə insanların özündə maraqlandıran bir məsələdir ki, onların gələcəyi necə olacaq? Çünki pandemiya dövründən sonra artıq onlayn təhsil çox gündəmə gəldi və demək olar ki, ənənəvi təhsil ikinci plana keçdi. Lakin burada bir məqam var ki, artıq qeyd etdiyim emosional məsələlər və bu baxımdan yenə də ənənəvi təhsildə, yəni müəllimlə insan şagird arasındakı kontakt hələ də aktualdır və bu müəyyən bir zaman tələb edəcək ki, tamamən onlayn təhsil tətbiq olunsun, yəni universitetlərə ehtiyac qalmasın. Hələ ki, bu belə bir risk daşımır. Lakin universitetləri də qarşısında yeni bir çağırışlar formalaşır. Onlar texnoloji yeniliklərlə ayaqlaşmalıdırlar, onlayn distant kurslarını təqdim etməlidirlər. Yəni, bu onlar üçün əslində yeni bir imkandır. Onlayn təhsil universitetlər üçün bir risk deyil. Onlara əksinə qurtuluş yolu ola bilər. Onlar sırf onlayn təhsilə inteqrasiya olunduqdan sonra öz universitet adlarını qoruyub saxlaya bilərlər bu şəkildə. Və əslində onlayn təhsil özü yeni bir tendensiya deyil. Burada modern təhsil söhbəti var, yəni bir termini var. Modern təhsil sadəcə onlayn və distant təhsil demək deyil. Burada yeni yanaşmalar var. Misal üçün, diplom anlayışının özünün öz gücünü itirməsi deməkdir. Yəni, artıq top şirkətlər öz praktikalarında onu sübut eləyiblər ki, top universitetlərin, belə deyək, yüksək qiymətləri ilə məzun olmuş kadrları gəlib praktikada, belə deyək, gözləntiləri doğrultmurlar və bu baxımdan daha çox praktiki elmlər üzrə ixtisaslaşmış kadrlar ehtiyac var və hətta Almanya artıq bu sahədə ilkin demək öz praktikasını göstərib və praktiki elmlərin tətbiqinə həyata keçirən universitetlər formalaşıb. Bura qəbul onlayndır və onlayn şəkildə 1,5 saat ərzində onlar müxtəlif vasitələrdən istifadə eləyərək tapşırıqları yerinə yetirə bilərlər. Yəni, kitaba baxa bilərlər, internetdən araşdıra bilərlər. Burada heç bir məhdudiyyət yoxdur. Sadəcə məhdudiyyət müddət məhdudiyyətidir və həmin şəxsin özünün bu demək tapşırıqları həyata keçirməsidir və bu praktika artıq Almanya
edilib digər ölkələrdə, İsveçrədə, Avstriyada və Liechtensteində müxtəlif ölkələrdə tədbiq olmağa başlayıb. Məsumə xanım, pandemiya eyni zamanda bizə nəyi öyrətdi? Bugün sizin də dediyiniz təhsil platformaları artıq universitetlərin bugün verə bilmədikləri təhsili artıq gənclərə təqdim edə bilirlər. Və bundan sonra hər kəs, valideynlər, gənclər daha çox təhsil platformalarından daha çox şey öyrənə bilirlər. Yəni burada yəqin ki, ənənəvi universitetlər uduzacaqlar. Çünki mən hesab etmirəm ki, və indi də müşahidələrimiz onu göstərir ki, həmin ali təhsil ocaqları bugün sizin dediyiniz gələcəyin kadrlarını və yaxud da yeni ixtisasları təqdim edə bilmirlər. Bugün biz onlardan hər hansı bir layihələri, hər hansı bir təkliflərini biz müşahidə edə bilmədik. Ona görə də yəqin ki, bu ənənəvi təhsil ocaqları yavaş-yavaş yerini onlayn təhsil sisteminə vermək məcburiyyətində qalacaq təəssüf ki. Çox sağ olun, minnətdarıq sizə.